Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Məlum olduğu kimi, ötən günlərdə Rusiyada muzlu hərbi qrup olan Wagner rəhbərliyə üsyan edərək dövlət çevrilişinə cəhd göstərib. Rusiya lideri Putin 25 minlik ordusu ilə Moskvaya doğru yürüş edən Wagner'i xəyanətdə günahlandırıb. Tərəflər sonunda razılığa gəliblər. Belarus lideri Aleksandr Lukashenko'nun vasitəçiliyi ilə Prigojinin yürüyüşü başa çatıb. Prigojin Rus qanını tökməmək məsuliyyəti ilə geri çəkildiyini açıqlayıb. Oxu24.com xəbər verir ki, Kreml və Rusiya Müdafiə Nazirliyi içilərlə bağlı susmağa üstünlük versə də, ordu mənbələrinə istinadən məlumatlar yayımlanan Rubar və Fiyentin Telegram kanalları araşdırma aparıb. Araşdırmaların nəticəsinə görə Rusiya ordusunun bütün itkiləri hava qüvvələrindədir və ümumilikdə 7 təyyarə vurulub. Bildirilib ki, Wagner qüvvələri 6 helikopter həmçinin hava komandanlığı mərkəzi kimi istifadə edilən İL-22M təyyarəsini vurub.